Salam, Bakı Modelin Təhsil Kompleksinin tarix müəllimi Hamlet Əliyev. Hörmətli izləyicilər, ötən dərslərimizdə biz qədim şərq ölkələrinə səyahətə başlamışdıq. Biz Misir, Babil, Finikiya, Şumer kimi ölkələrin tarixini qısa şəkildə öyrənməyə çalışdıq. Bugün isə biz sizinlə qədim şərqin daha bir möhtəşəm dövləti haqqında danışacağıq. Dəmir dövrünün ilk imperiyası hesab olunan Assur dövləti haqqında danışacağıq. Assur dövləti nə zaman və necə yaranmışdı? Assur imperiyası dünyanın digər imperiyalarından nə ilə fərqlənirdi? Assur-Azərbaycan münasibətləri necə olmuşdu? Yaxın dəqiqələrimizdə biz bu sualların cavablarını araşdırmağa başlayacağıq. Beləliklə, qədim Assur dövləti. Assur dövləti Babildən şimalda, Dəzlə çayının yuxarı axarında yaranmışdı. Eramızdan əvvəl 9-8-ci əsrlərdə Assur Ön Asiyanın ən qüdrətli dövlətinə çevrildi. Onun ilk paytaxtı baş tanrının şərəfinə Assur adlandırılmışdı. Sonralar bu dövlətin paytaxtı mənbələrdə aslanlar yuvası və ya qan şəhəri kimi adlanan Dəzlə sahilindəki Nineva'ya köçürüldü. Assur hökmdarları güclü ordu yaratmışdılar. Ordu piyada, süvari, köməkçi hərbi hissə, cəng arabası, döyüşçüləri və kəşfiyyat dəstələrinə bölünürdü. Piyadalar qılınc və döyüş baltaları, süvarilər isə uzun nizə, yay oxla silahlanmışdılar. Eramızdan əvvəl 8-7-ci əsrlərdə Assur hökmdarları Babili, Suriyanı, Fələstini işğal etdilər. Urartu və Misir kimi dövlətləri ağır məğlubiyyətə uğratdılar. Hələ son Tunç və ilk dəmir dövründə Azərbaycanda məskunlaşmış əhali ilə əlaqələr saxlayan Assurlar eramızdan əvvəl 9-cu əsrdən başlayaraq bu bölgəyə qarəçi və dağılıcı yürüşlər etməyə başladılar. Assur dəfələrlə, xüsusilə də hökmdar 2-ci Sarqonun dövründə Azərbaycanın cənub torpaqlarında yaranmış qədim Manna dövlətinin ərazisinə hərbi yürüşlər etmişdi. Lakin Manna Assur hakimiyyətinə tam tabi olmamışdı. Manna Urartuya qarşı mübarizədə Assurun müttəfiq olmuşdu. Assur dövləti inkişaf etmiş mədəniyyətə malik olmuşdu. Assur hökmdarlarının sarayında divarlar Assur ordusunun qələbələrini əks etdirən şəkillərlə bəzədilirdi. Assur memarlarının inşa etdikləri gözəl şəhərlər, möhtəşəm saraylar, divar şəkilləri, sənətkarların hazırladıqları şirli qablar və gözəl əşyalar bu xalqın yüksək mədəniyyətini əks etdirir. Assur mədəniyyətinin izlərinə Azərbaycanda da rast gəlinir. Naxçıvanda Assur tipli qalaların tikintisi, Qarabağda Assura aid şirli qabın, Assur hökmdarı Adat Nirarinin adı həkk olunmuş muncuğun tapılması Azərbaycan-Assur əlaqələrindən xəbər verir. Şumer, Babil və Assur ədəbiyyatını çox sevən hökmdar Assurbanipal bir çox cil kitabələri toplayıb onların üzünü köçürmək haqqında əmr vermişdi. 10 minlərlə kitabənin üzü köçürülərək Assurbanipalın sarayına gətirilir. Nəticədə dünyanın ən qədim kitabxanalarından olan Nineva kitabxanası, Assurbanipalın kitabxanası yaranır. Burada Assur və Babil əsatirləri, dastanlar, salnamələr, müxtəlif elm sahələrinə aid kitablar toplanmışdı. Eramızdan əvvəl 7-ci əsrin sonlarında Assurun iki güclü rəqibi Midiya və Babil ona qarşı hərbi ittifaq yaratdılar. Assur dövləti iki cəhbədə eyni zamanda müharibə aparmalı oldu və bu müharibə onun məğlubiyyəti ilə bitdi. Bu ağır günlərdə Assurun müttəfiqi qədim Azərbaycan dövləti Manna ona hərbi yardım göstərməyə cəhd etdi. Lakin təəssüflər olsun ki, bu yardım nəticə vermədi. Eramızdan əvvəl 612-ci ildə Aslanlar yuvası Nineva müttəfiqlər tərəfindən işğal edilərək dağıdıldı. Əzəmətli hökmdar sarayına od vuruldu. Rəvayətə görə, sonuncu Assur hökmdarı əsir düşməmək üçün özünü oda atmışdı. Eramızdan əvvəl 605-ci ildə Assur dövləti süqut etdi. Onun torpaqları Midiya və Babil arasında bölüşdürüldü. Beləliklə, uzun müddət Ön Asiyanı öz hakimiyyəti altında saxlayan, 2000 ildən çox yaşayan Assur dövlətinin süqutundan sonra vəziyyət bölgədə xeyli dəyişdi. Lakin Assur dövləti süquta uğramasına baxmayaraq,
onun bölgənin sonraki tarixində dərin izlər bıraxması və bu bölgədə yeni dövlətlərin yaranması, onların məhz Aşurun hərbi təcrübəsindən istifadə edərək güclü ordular yaratması bölgədə xeyli dəyişikliklər yaradacaq. Və bu dəyişikliklərin yaranması Azərbaycana da böyük təsirlər bıraxacaq. Bu vəziyyətdən sonra istər Ön Asiyada, istərsə də Azərbaycanda, Urmiya Gölü hövzəsində hansı yeni siyasi vəziyyət yaranacaq, iqtisadi əlaqələr necə qurulacaq? Bax, bu sualların da cavablarını bilmək istəyirsinizsə, bizim növbəti dərslərimizi izləməyi unutmayın. Hələlik.